Allah'ıma şükret. Acıları düşün. Başkalarının derdi seninkinden büyük. Özünden başka herkesi gör, anla. Her ağızdan bir avaz gelir. Adamlara ne olup Zülfiye? Benimki derdim beni öldürür. Benimki gözlerimde yaş kurur. Benimki bir parça yüreğimde yangın bitmir ki bitmir. Sen ki bilirsen. Bes bu adamlara ne olup Zülfiye? Her seher bir uç ümitle uyanıp bugün her şeyin yaxşı olacağına inanırız. Her akşam ve mənasız olduğumuzu anlayıp buz kimi çarpayımızda qovruluruz. Uşaqca sevinclərimiz, ahılca ağrılarımız var. Heç kəs görmür. Heç kəs. Axı adamlara nə olub Zülfiyə? Məsələn, mən uşaq, ər, iş, pul, paltar, bəzək qayğıları ilə məişətə uduzuram. Tıxaclarda şeir yazıram. Sənsə... Mən? Sən. Mən? Sən gələcək övlad, adam kimi adam sevgili, zövqlü iş, xəstə ana hayındasın. Təksən, təksliyinlə barışırsan, özünlə savaşırsan. Bəsdi, başım şişdi. Başın şişir fikirdən, gözün şişir gizli-gizli ağlamaqdan. Amma sən hər səhər gülümsəyirsən, sussam da danışırsan, sussam da anlayıram. Və bizi... Və bizi, məni ölü arzularım, səni diri ümidlərin yaşadır. Ağrının içinde biz yaşayabiliriz. Adamlara ne olup Zülfiye? Yaxşı. Ağlama Zülfiye. Dur. Çay demle. Şirin çörekler almışam. Unudaq yine. Unudaq her şeyi. Parça ətdən və sümüydən olduğumuzu yeməsək, ölərik həqiqətini xatırlayıb. Öz-üzə oturaq yenə. Qaldır masadan ağrıları. Uzğun dolaşıq saçlarına qurban olsun hər şey. Bizə nə adamlara nə olub Zülfiyə? Sevinç. Bizə nə?